Salam əzizlərim, salam. Yəni mənə baxanlar, bizi izləyənlər. Deyəcəklər ki, valla, miyam yenə nədənsə şikayət edir. Sadəcə olaraq bu şikayət deyil, bu elə bir yoldur, bina deyil, sökülsün. Yəni elə bir şey deyil ki, kimsə mənə fikirləşim ki, bir tərəfli baxsın, biri belə fikrini desin. Amma bu toplum şəkildə olduğu üçün və bu xalqın, dövlətin, necə deyərlər, dərdinə yanan adamlar olmalıdır. Mən görürəm ki, mən yox, bəli, mənimlə bir yerdə dostlarımız çoxdur. İnstagramı açıram, tamamlanmayan, hələ özü tamamlanmayıb, ha? Yəni, Azərbaycanda özü tamamlanmayıb bir ali savadı ilə, zəkası ilə, özü gördüyü işləri davəriyası ilə, bir, necə deyim, bir balaca yaşına görə, savadına görə bir seçilən biri olsa, mən heç bir şey demərəm. Vallahi deyirəm ki, dəstəkləyirəm. Onsuz da biz özümüz gəncləri də dəstəkləyirik. Lazımı gələndə, mahnı oxuyanda, nə bilim, harasa lazım olanda efirə çıxmağa, mahnıya görə, aranjmana görə, hər dəfə də, yəni müğənnilər hər şeydə onsuz dəstək olublar. Amma mən izləyirəm, özdə qarşıma çıxır. Özdə mənim tanıdığım yox ha, bizim tanıdığımız bir çox gənc və bir çox lazımsız insanlar, gör deputat adını nə qədər aşağılamışıq ki, özü özümüzə baxanda niyə başqası bizə baxıb, görməlidir ki, bura baxıb, filan kəs də deputatlığa namizəd verdi. Gör deputat sözünü nə qədər ucuzlaşdırırlar ki, özümüz nə qədər ucuzlaşdırırıq ki, deputat sözünü. Yəni, gəlin incimiyə, öz aramızda olan insanlardan hələ danışıram. Deputat olmaq, bilirsiniz deputat olmaq nə deməkdir? İnisi o deyir ki, hansısa institutun adını çəkməyim, çəkərəm, deyərlər ki, həmən institutu mən də qutarmışam, niyə niyam məlim filan kəsin adını çəkdi, hansısa institutu. Bir dənə institut qutarıb, ayda ildə bir dəfə gedib dərsə, bəlkə də vəbşə gedməyib, ümumiyyətcə gedməyib, sözünün dəyəri yox. Sözünün yeri yox, özünün yerini bilməyən adam deputat necə namizəd verə bilər? Əzizlərim, sizə qurban, mənim ailəmdə, nəslimdə hələ, ya tanışlarımda iki institut qutaran var. O vermir, verməz də. Bilirsiniz niyə? Çünki o özünü orada görmür. Amma özünü orada görməyən insanlar necə o bir dənə qalustuq şəkili, bir də qalusqın taxır da, bir yalanla açıqı da vurur ki, güya ki, deputatlar açıqı olanda deputatın gözündə, yəni, ali sabahda olur, hörmətdə olur. Yəni, çox ayıbdır, valla. Belə şeylər eləməyin. Belə şeylər, valla, eləməyin, yox, eləməyin. Özü öz adımızı aşağılayır, aşağı salırıq. Deputat adını da aşağı salırıq. Bizim prezidentimiz bizim xalqa bıraxdı ki, qoy, xalqın içindən seçilmiş insanlar olsun. Bizim kasıb təbəqənin içində 600 bal, 700 bal, 800 bal toplayan uşaqlar var, ha? Onların ali savadına qurban olun. Bax, qurban olun onların ali savadına. Onlar deputat olsa, mən bəlkə də heç vaxtı səs verməmişəm, onlara görə gedib səs verərəm. Mən bilirəm ki, onların savadı var. Onlar dəyər verər özünə, ailəsinə, xalqına. Gəlin elə insanlara səs verək. Elə ailələr var, elə rayonda, elə ailələrdə ali sabah almış, istər qadın, istər kişi olsun, təfot eləməz. Başa düşürsün, fəkmandır müğənnilərin içindən də olsun, müğənnilərin də içindən olsun, amma dəyərli olsun. Yəni, elə bir dəyər versin özünə ki, xalq da ona dəyər verə bilsin. Xahiş edirəm, özü özümüzə aşağılayamayaq. Yəni, özü özümüzə hörmət eləyək bir az. Özünüzə hörmət eləyə bilmirsinizsə, YouTube var, Instagram var, hər şey var, hər şey eləyə bilərik demək, hə? Onda biz də duraq eləyək də. Ayıbdır valla, deputat adına xələl gətirməyin.